Denemedelerim, ilin günün bu vaxtında İlham Əliyev Ərəbistana getmə səbəbini deyirəm sizə. Birinci bundan qabaq o şeyhlər gəldi, onların qohumları gəldi, Mehriban Əliyeva özü gözünlə seçdiyi qızları onların yatağına bastı. Bunu da biz sizə çatdırdıq, bütün medyaların çoxunda da dedilər. Və deyilən vətənin dəli soydaşlarım, körpə körpə qızlarımızı yatağa uzatdılar. Nə bilim, onlara nə dəmdəzgah elədilər. Yarı çılpaq qızlarını da, Mehriban özü də yarı çılpaq, o şahzadələrlə əyləndi, oynadı. Neçə gün saxladılar burada kralları, şeyhləri, onların balalarını. Neyse, axırı ki pişirdilər, dəvət aldılar ora, Ərəbistana. Və burada da layihələr göstərdilər. Otel, motel, zırt, pırt, cırt. Ərəbistanda da biz bunu eləyə bilərik. Ora, bura. Və İlham Əliyev dəvət aldı Ərəbistana. Ərəbistana getmə səbəbi nədən ibarətdir? Deyirəm sizə. Bir müddət bundan qabaq, o şeyhlər gəlməmişdən hələ qabaq, Mehriban Əliyeva etibarlı mənbələrdən aldığı məlumata görə büdcənin yarısına əl qoyub. Etibarlı mənbələr deyir ki, məhdud halda nəzarət altında çox cüzi miqdarda ölkəmizdə xarici valyuta var. Cüzi miqdarda. Yəni belə götürəndə banklarda üst-üstə gəlsən bir neçə milyon xarici valyuta heç tapa bilməzsiniz. Yəni ölkəmizin büdcəsində amma 30 milyard manat var. Ölkəmizin büdcəsində 30 milyard manat var. Mehriban Əliyeva, İlham Əliyevə sərt şəkildə deyib ki və üstünə də çığırıb və dediyini də edib İlham da, İlham Əliyev də Mehriban Əliyevadan it kimi qorxur. 30 milyard büdcədə olan manatın 15 milyardına Mehriban əl qoyubdur. Artıq 5 milyardını götürübdür. 10 milyard da götürəcək. Aldığım informasiya görə Mehriban Əliyeva İlham Əliyevə deyib ki, sən olsa da göt açıqsan, İlhama belə deyib, sən olsa da göt açıqsan, ağzının tikəsini belə ona buna yedizdirirsən, yəni indi Putin Erdoğan zad nəzərdən tutur da, ona buna yedizdirirsən, ağzının kəsəri yoxdur. Mən orada olsaydım ona bu cavabı verərdim, buna belliyərdim. Mənə maraqlı deyil. 15 milyardı verməlisən mənə. Mənə məlumat, daha doğrusu 15 milyardlıq büdcənin pulu mənimdir. Heç kim ona qarışanmaz. Ona mən otellər tikdirəcəm. Düzdür, mənə məlumat atan insanlar deyir ki, bu güya Qarabağda da bir iki otel tikəcək ya Bakıda da. Amma yox, hamısını 15 milyardın xarici valyutaya çevirərək ölkədən çıxardır. Hətta mənə məlumat verən adam bəlkə burada bu manevru da eləyir ki, bəlkə də bilərəkdən, bilməyərəkdən. Hansı ki, sabahsı günü bunlar onsa qaçaqaçdadır. Əlbəttə ki, bir-birindən arvadları əxlaqsızlığa görə qaçırlar nazirlərin. Balaları nə bilim oxumaq adından qaçırlar. İş qurmaq adından, iş adamı adı altında qohumları qaçır. Mehriban da indi əlbəttə ölkədə 30 milyard manat var. Manat. O manatı da indi hansısa vasitələrlə dollara çevirib, onu da ölkədən çıxartmaq istəyirlər ya euroya çevirib. Əlbəttə ki, 15 milyardı elə İranla sərhəddə də dollar dəyişimi var. Bütün o hər yerdə var da, yəni banklarda da var. Yəni dəyərləmə hər cürə o dəyişmək olur, dəyişirlər banklarla. Üstəlik niyə uzağa gedirsiniz? Sokardan nə qədər olmasa Tulap ayı gəlmirmi? Tulap ayı o dörd neftimiz, qazımız dollarla satılmırmı? Dollarla gəlir hal ki güc strukturlarına o pul bölünmürmü? Güc strukturlarına İlham Əliyevin dalını yaxşı qorusun. Vəssalam, o gələn pulu manatı verib alır da manatı. Manatı verib dolları alır, çıxardır ölkədən. Vəssalam, qurtarır getdi. Dəyərləmədən dəyərli soydaşlarım, Mehriban Əliyeva çox radikal şəkildə, aqressiv şəkildə büdcənin 30 milyard manat pul var idi. Zaten bir pox pul deyil. Cəmi büdcəmizdə təsəvvür 18-20 milyard dollar səviyyəsində olan 30 milyard manat puldur. Başqa ölkədə pul yoxdur. Yenə deyim, məmurların əlində xarici valyuta ola bilər. Bir də 1-2-3 milyon da bu bankda devriyyədə ola bilər. Qalan ölkədə xarici valyuta deyilən bir şey yoxdur. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bilin ki, Mehriban Əliyeva onu da daşıyır ölkədən.
O da eşitdi ki, dedi ki, bilir ki, hakimiyyət dəyişən kimi pul dəyişəcək. İndidən o manatı çevirib xarici valyutalara ölkədən çevirir. İndi qızıl da ala bilər də, yəni qızıl da alıb çıxarda bilər. La uzağa niyə gedirsiniz? Bak, qızıldır da qızıl. Azərbaycanda ucuzdur Avropadan qızıl. Götürdü o pul 15 milyardır. Bütün o qızıl, mızıl, o bahalı suvenirlər, hər şeyi daşıyacaq, daşıyacaq, daşıyacaq. Manatı xaricə çıxartmaq o qədər sərf eləməsə də hər şeyi daşıyacaq. Üstəlik ölkədə qiymət də qalxacaq da elə əşyaların qızıl. Daşıyacaq, ölkəyə yığacaq. Sonra da düşünür ki, xımır-xımır yiyəcək. Daha demir ki, Əzraili Mehribanın pulunu biz ondan yaxşı hesablayırıq. Yanvarın 14-də Vasif Talıbovun ad günüydü. Ad günü bəhanəsiylə Ramiz Mehdiyev bütün mafiyasını vurulan vurulmayan məmurlar öz klanını Paşayevlərə qarşı yaratdığı bloku, birliyi toplayıbdı. Harda? Naxçıvanda. Ramiz Mehdiyev Naxçıvanda toplayıb, Vilayət Yevozov gələnməsə də Mavinini göndəribdi. Amma qalan Eldar Mahmudovundan belə, nə bilim, hamısı da nə görürsə, hətta Azal Cahangirə qədər orada olub. Azal Cahangirə qədər orada olubdur. Yəni Ziya Məmməd ola, biz həmişə çəkirəm də ola, Nəcməddin, nə bilim, İt, Qurt, hamısı. O Cobdarov, Movdarov, hansı ki o türmədən 30 milyon, hamısı orada olubdur. Yığıb ora qəsdən iclas imiş, məxfi iclas. Ad günü bəhanəsindən yaşıblar ora. Ramiz Mehdiyevin, deməli orada məmurlar sual veribdi. Vurulan da, vurulmayan da var orada. Həm vəzifədə olan da var, olmayan da var. Yəni Ramiz Mehdiyevi stolun başında oturub deyiblər, ağsaqqal, Mehriban xanım çox incidir ha bizi, baltalayır elə bir yandan bizi. Nə olacaq, nə qaracağıq? Ramiz Mehdiyev deyib ki, onu Mehribanı, o özü Mehri, o şey deyib, adını çəkib qancığı deyib, qancığı. O qancığı məhv etmədən mən bu dünyadan gedən deyiləm. Mən ölməyəcəm. Deyir, o qancığı məhv eləmədən mən ölməyəcəm. Bu sözü deyib. Daha sonra dərin söhbətlər gedib, dərin təkliflər və Ramiz Mehdiyev qərar qəbul edib. Ölümcül zərbələr vurmaq istəyirlər ha. Ölümcül zərbələr. Görün nə qərar qəbul edilib ha orada. Baxın ha, baba, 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 elə belə bir şey deyil. Cahangir Əsgərova orada göstəriş verib Azal Cahangirə. Orada oradaymış ha. Göstəriş verib ki, Mehribanın təyyarələri, özünün təyyarələri şəxsi və bilirsiniz ki, Şəhəm Zeyd Azalda şəxsi təyyarələri də bunlar. Silki Bey olsun, Azal olsun. Mehriban Əliyeva terror örgütlərinə silah daşıyıb. Mən sənə tapşırıq vermişdim ha, Cahangir, çək onları. İçərisinin silahlarını da və qalxdığı düşdüyü videolar, görüntülər hamısını çəkinən demişdim sənə. Çəkibsənmi? Cahangir deyir, bəli, hamısı hazırdır. Cahangir Əsgərov, bütün sənə göstəriş verirəm ki, o videoları IŞİD-a, PKK-ya, YPG-yə hansı terror örgütünə silahlar daşınıbsa, onların içi çölün bütün görüntüləri mənə çatdırmalısan. Görüntülər. Nə qədər varsa hamısını mənə ver. Özə bilirsə Ramiz Mehdiyevin bir sözünü Cahangir iki eləyəməz. Çünki Cahangirin bütün içalatının orqanları da elə bil Ramizdədir də, Mehdiyevdə. Uzi eləyib elə bil. Hər şey Ramizdədir. Deməli, əlbəttə ki, iclasda sukalar da var, məlumat sızdıranlar da var. Orada bir adam deyil ki, orada 20-30 adam iclasda olubdur. Əlbəttə ki, o xəbər mənə çatdığı kimi Mehriban Əliyevaya da çatıb. Əlbəttə ki, Cahangir bunun terror örgütlərinə göndərdiyi silahları, daşıdırdığı silahları necə çəkibdi? Mehribanın təyyarələrinin içərisinin çölünü necə onları disk halinə salıb çəkib, onu eşidən də Mehriban Əliyeva dəli olubdu və baltasını götürübdü, düşübdü, yəni məcazi mənada deyirəm baltasını. Yəni artıq Cahangir Əsgərov Mehribanın hədəfinə gəlibdi. Onsuz da bir bəhanə axtarırdı Cahangiri vurmağa, çünki Cahangirin qızından İlham Əliyevin iki qızı var. Onsuz da Cahangiri, o nəsli kökü görəndə Mehribanın qulaqlarından tüstü çıxırdı. Hələ-hələ bu söhbət də Mehribana çatanda,
Bu tək mehribana yox, bir növdə ilhama ilişmək deməkdir. Və dəyərli həmvətənlərim, Mehriban Əliyeva artıq Cahangir barədə ciddi ölçülər götürəcək. Deyəcəksiniz, qabil, Azərbaycanda silah var idi mi ki, bir onu da terror örgütünə göndərsinlər? Bəli, Azərbaycana xaricdən bir güllə patron gəlməsə belə, o partlatdılar ha hərbi ambar, birini yağmaladılar, birini partlatdılar Xızı tərəfdə. Bilin ki, 30 il Azərbaycan dörd bir tərəfindən savaşa bilərdi oradakı silah sursatdan. Orada avtomat düzəldən, təmir edən, nələr, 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 bütün elə bil dağların altı, bəlkə də hektarlarla ambardı, da bütün yerin altı ambar idi. Hamısını partlatdılar, dağıtdılar, bu günə kimi də dəmirini satırlar, hələ qutaranmırlar. Görün, neçə ildir partlayıb, neçə ildir, neçə dənə tabor cəlb olunub orada dəmirləri satmağa. Hələ dəmiri satıb qutaranmıyıblar. Görün, o necə ambar imiş. Təsəvvür edirsiniz, necə ambar imiş. Həmən o ambarları daşıdılar YPG-yə, PYD-yə. Ondan başqa başqa ambarlar var, onu da bir ambarda var, onu da daşıdılar, o Şirvan tərəfdə. Daha sonra bilirsiniz də təyyarələrdir də əzəm vətənləri. Kiralayırlar, məsələn. Tutaq ki, Rusiyadan IŞİD-a təyyarə aparır, pul qazanır da pul. Orada dolu elə bir şey də, yük daşımadır da, bu da yük daşıma. Yəni, pulunla daşıyır da. Pulunla Rusiyadan götürür, doldurur. Əlbəttə bu Amerikadan daşıyası deyil ki. Əlbəttə bu Avropadan daşıyası deyil ki. Rusiyadan oradan buradan silah sulat doldururlar Silk Way təyyarələrinə, Mehribanın təyyarələrinə. IŞİD-a, PKK-ya hara istəsələr daşıyırlar, pulunu alırlar ya da Putinin qorxusundan daşıyır. Bütün hallarda ya qorxudan daşıdı, ya pulundan daşıdı. Axırı ki, terror örgütlərinə silah daşıyıb mı? Daşıyıb. Deməli, bu yayımları, bu videoları, bu videoları Ramiz Mehdiyev əldə edəcək. Bundan əlavə Ramiz Mehdiyev Rusiyada da bu işi görübdü mən bilən qədərindən. Hansı ki, təyyarə, Mehribanın təyyarələrinə silah susat dolara, rotası zadı göstər, təyyarə bu qalxma zadı bu rota ilə birbaşa Suriyaya inməsini elə kadrlarda çox güman ki, Ramizin əlindədir. İki tərəfli görür Ramiz işini. Hə, deyiləmədənlərim, deməli, elə bilməyin ki, bu kimi ya da 20 il bundan qaba hansı təyyarə, hardan qalxıb, hara düşübsə, Amerika düyməni basan kimi onun bütün rotasından belə hər şeyi çıxır üzə. Sadəcə içində nə var? İçində Ramiz çəkibdə alıb. İndi Amerika mı və yaxud da Amerika üçün daşıyıb Rusiya mı? Hamısını qoyacaqlar ortaya. Nə daşıyıbsə. İcra hakimiyyətləri ləğv olunacaq. Deməli, əgər Ərdoğan seçilsə prezident, Ərdoğan İlhamdan çox Mehribanı çox istəyir. Ərdoğan prezident seçilsə, əzizən vətənlərim, farsaj verəcəklər. Bunlar islahatlar ki, aparacaqlar. Hətta bunu heç Ərdoğana gözləmək istəmirlər, amma etiraz ola bilər. Dalga, etiraz dalğası gələ bilər. Ona görə İlham Əliyev çox qorxur bunu eləməyə. Mehriban Əliyev artıq dirənir bunu elə, icra başlanan ləğv elə. Prezidentin səlahiyyətli nümayəndələri olsun, o da hər regiona Paşayevlərdən, öz adamlarından qoysun ora. İlham Əliyev də hə-hə eləyir, arvatdan çox qorxan adamdır. Amma ki, qorxuraq, o icra başına əksəriyyəti Ramizin adamıdır, bəylərin adamı var, Rövnəqin adamı var, nə bilim, Nəcmədin adamı var, o qədər klanlar var, o qədər adamlar var, o qədər və yaxud Ramizə bağlı vilayətin adamı var, obisin adamı var. Sabahsa bu icra başçılarının ləğv olunandan sonra bunlar cəmaatı qışqırda bilərlər. Bu icra başçılarının bəlli bir rəislər, mayorlar, polkovniklər hamısının qohum əqrabası var. Bunlar har eləyəcəksən sən? İndi İlhamla Mehriban danışıblar ki, bu yaz Ərdoğanı gözləyək Ərdoğanı. İndi ola bilər tez elədilər. Ərdoğanın gözü, Ərdoğan seçilsə sırası parlamenti buraxırıq. Həmən icra hakimiyyətlərdə ləğv olunur, ləğv edilir. Parlament seçimləri, eyni zamanda bələdiyyə seçimləri. Yəni, rayonlarda bələdiyyə olacaq, amma regionalını prezidentin nümayəndəsi olacaq. Həmən icra başçılarından da pul al, deputat zat, bura soxuşdur deputat zat. Qalan da bu avtobus müxalifətində partiyalarından 2-3 dənə ərəsindən deputat qoyaraq gözdən pərdə asmaq üçün ki, müxalifət oturur parlamentdə, bizdə demokratik seçkilər var.
Gördüyünüz kimi Qarabağa prezident öz səlahiyyətli nümayəndəsini təyin elədi mi? Elədi. Naxçıvana prezident səlahiyyətli nümayəndəsini təyin elədi mi? Elədi. İndi də Cənub zonasına, sonra deməli Aran zonası regionu, Aran regionu prezidentin səlahiyyətli nümayəndəsi, Gəncə Qazax regional prezidentin səlahiyyətli nümayəndəsi, Cənub zonası, nə Xaçmaz Xudat deyək ki, nə bilim Sumqayıt şey Xaçmaz Xudat deyək ya deyə Şəki, Balakən, belə prezidentin nümayəndələri olacaq. 4-5-6 rayonun bir prezident nümayəndəsi olacaq. Qalan bələdiyyə olacaq. Bir də bələdiyyə biraz olacaq. Yəni o icra hakimiyyətinə ki, prezident ayrılır, orada 50, 100, 150, 200 işçi var ha. Hamısı yoxa çıxacaq, hamısı. Hamısı bircə dənə olacaq prezidentin səlahiyyətli nümayəndəsi. Yəni dəyərli vətəndaşlar, bu düzdür. Rayonları idarə etmək üçün indi bir çox güman ki, Türkiyə sisteminə, bələdiyyə sisteminə keçəcək. Yəni icra hakimiyyətinin bələdiyyə vəzifəsi olacaq. 2-3 nəfər işçisi olacaq. 2-3 nəfər işçisi olacaq. Oturacaq o binasında ya binasını dəllən alacaqlar, bəlkə bir balaca yer verəcəklər. Oturacaq, qurtardı getdi. Ancaq o buyruğa baxacaq. O səlahiyyətli nümayəndənin buyruqlarına baxacaq. Hə, dəyərli vətəndaşlarım, deməli bu haçan baş verəcək, yenə deyirəm. Bu tez deyil, o edilə bilər, amma çox güman ki, Erdoğan'ın Türkiyədəki seçimləri və mart-aprel uzağı iyun ayında Ukraynanın ildırım sürətindən olan hücum tempinə baxacaqlar. Necə getdi? Rusiya inqilaba qalxdı mı? Sökə-sökə gedir. Moskva vuruldu mu? Nə oldu? Bax, əsas bax, bu temada bu planın olacaq mı, olmayacaq mı bir hissəsi olacaq. Əgər olmayacaq, belə İlham Əliyevin arzuları çox güman ki, istəkləri öz qaydasında getməyəcək, istədiyi kimi getməyəcək və ancaq qaçmağı düşünəcəklər, bunlar belə şeyləri düşünməyəcəklər. Qaldı ki, 100 milyondan başlayır məsələn, 100 milyondan. Əlbəttə deyəcəksiniz ki, Qabil, 100 milyon necə ola bilər, Qabil? Kim ora keçir? Məsələn, tutaq ki, Gəncə Qazax regional rəhbərə kim keçir? 100 milyon hardadır ki, bu 100 milyonu? Başvura dönüm sən. Güya ki, bu icra başlığa necə keçib ki? Hərəsi birinin adamı da pul bıraxıb keçirdi, oradan həm prezidenti yedizdir, həm də bunun borcunu qaytarır, həm də bunun sözünü eşitirlər, qutarır deyir. O da bu, siz uzağa niyə gedirsiniz? Yaqub, nə idi o Yaqub? Eyyubov. Baş nazirin bir dənə tülban köməkçisinin tülban balaca oğlu. Bu tülban bir bankda, balaca bir bankda, hələ balaca bir dövlətdə 1 milyard dollar pulu çıxıbdır. 1 milyard dollar. Əlbəttə ki, nədir, Yaqub Eyyubov kimlər, adamlarını, xüsusilə Paşayevlərin məsləhət bildiyi adamları, xüsusilə Paşa Holdingdən yetişmiş kadrları, pulu bıraxacaq ala 100 milyon, 200 milyon, 500 milyon. Və salam, 10 il sən regional rəhbərsən, əyri qoy düz şeylə. Və salam. Yəni, auksiyon, vəzifələrin auksiyonu 100 milyondan başlayıb. Ən kasıb bölgə dəyərlən vətənlərim şimal bölgəsidir bu. Ən kasıb bölgə Şəki Balakən bölgəsidir. Qalan birisi də Bakılılar istirahətə ən çox Quba Qusarov zonaya gedirlər. Talış zonası da bilirsiniz o qədər zəngin zonadır. Çünki kömürük də var orada. Kömürük, Xadavoy kömürük var. İranla alveri var. Üstəlik orada narkotik sat çox gəlir gətirən sahə var, üstəlik dəniz var, üstəlik dəniz sərvəti, dənizdən də narkotik keçirilir. Biz tərəfdə də aktiv kömrük var. Qarabağda tikinti zat gedəcək, o zonanın adamına sərf eləyəcək, tikintidə yeyinti var. Ən yetim, kasıb, acından ölən Şəki Balakən zonasıdır. Yazıqların fındıqla başqa heç nə yox. Onu da yolları bağlayırlar, deyirlər, məcburi verməlisən bir madə 50 qəpiyə fındığın ki olsun, ya bir madə 80 qəpiyə. Deməli, dəyərlən vətənlərim, ən kasıb yer Şəki Balakən zonasıdır, auksiyona qoyulub 100 milyondan. Yəni, o 100 milyondan auksiyona qoyulub. Prezidentin səlahiyyətli nümayəndə vəzifələri hər bölgəyə görə auksiyon qoyulubdur. 100 milyondan başlayıb. İndi bəzi yerdə auksiyon 300 milyondan başlayıb, o
pullu zonalarda. Deməli, əzizim vətənlərim, auksiyona orada məsələn 5 dənə namizəd varsa, bu 100 verir, o 150, bu 250, o 350 qiymət qalxır indi neçə milyonda dayanar, neçə milyarda dayanar, auksiyon. Deməli, dəyərli vətənlərim, Mehriban Əliyevanın göstərişi ilə ancaq maşınlar paşa sığortada maşınlar sığortalanır. Niyə sığortalanır paşa? Əvvəllər ateşkəs sığortada var idi, az sığortada var idi və bundan başqa da sığortalar var ki, avtomobili sığortalayırlar. Məhz Mehriban Əliyeva hamısının qələmini qırdı. Tək Azərbaycanda bütün texnikalar, yəni avtomobil texnikaları paşa sığortada məcbur orada sığortalanmalıdır. Bilirsiniz ki, əzizim vətənlərim, məsələn, 1,5, 2 motor olan maşınlar 200 manat, 200 manatdan yuxarı sığortalanır. 57 de səhv eləmirəmsə. 57. Məsələn 3,5 4 motoru olan maşınlar 700 manat 1000 manat arası sığortalanır. Yəni maşın nə qədər bahalı və motoru böyük olsa, o qədər sığortası da böyük olur. Əziz vətənlərim, dəyərli soydaşlarım. Yəni məsələn Almaniyada indi Avropanı oradan bir tutmayaq. Yəni sığorta İstəyirsən dombalaq ağac, istəyirsən nə bilim günahsız ağac düşsün maşın. Maşının başına nə gəlirsə, orada sığorta da olur da. Sığortalıysan maşın xoddan yatanda çəkməyə, sığortalıysan hava şəraitindən maşın üstə nəsə düşər, sığortalıysan yanğın ola bilər, sığortalıysan nə bilim maşınımı yara bilərlər, sığortalıysan hər şey sığortalıysan da orada sığortanın içindən maddələrlə gedir də məsələn. Biz Avropada elədir ki, məsələn, bəzilərini çıxarda bilirsən sığortanı az ödəmək üçün. Yəni Azərbaycanda elə şey yoxdur. Məcbur idi sığortalanmalısan, bütün punktlarda orada yer almalıdır və əziz həmvətənlərim, dəyərli soydaşlarım və bunu ödəməlisən. Canın çıxa-çıxa ödəməlisən. İndi siz Azərbaycanda nə qədər maşın olar sizcə? Bu bir statistikanı bilən varmı yazsınlar? Azərbaycanda nə qədər maşın ola bilər? Ən balaca zəif maşın 200 manatdan, ən böyükü də 1000-dən artıq da var, 1000 manat deyək. Ortaya gələk, ortaya nə qədər eləyir? Ortası. Ortası gəlir eləyir 600-700 manat. Deməli, deyək 500, 600 manat. 600 manat. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. İndi düşünün siz. Düşünün siz 1 milyon maşın olar yazır. Müğənnilərdə 2 motor. Yəni 1 milyondan çox maşın var. Təsəvvürün 1 milyondan çox maşının, əzizim vətənlər, nə qədər 1 milyondan çoxdur, bunun dəqiq sayını bilmirik. 1 milyondan çox maşın var, dəqiq sayını bilmirik. Üstəlik də bunu bir maşını 6-cı 100 manatdan sığortasını nəzərə alın. 6-cı 100 manatdan, 700 manat, 600 manatdan. Görün neçə milyard manat eləyir. Və onu da bilin ki, bir dənə maşın avariya qəza eləsə, heç kimə heç nə edilmir. Heç kimə heç nə edilmir, pul verilmir. Bir dənə oradan elə bir ki, bizim il ərzində iş, yarım milyon zad ola bilər o sığorta işçilərinin pulunu verərlər. Vəssalam. Gör neçə milyard qazanır əzizim vətənim. Təsəvvür edirsən. 1 milyon, 1 milyon yarım maşın var. Orta hesabdan 6-cı 100 manatdan çəkəndə görün neçə milyard eləyir. Bunu dəqiq indi mən maşının da sayını dəqiq öyrənəcəm. O sığortanı da aşağı yuxarısını dəqiqləşdirim. Belə bəlkə sığorta agentlikdən kimləsə əlaqə saxlayıb. Azərbaycanda nə qədər maşın var, ən çox yarım, hansı motordur, gücdə motordur. Onları hesablayıb, təqribi qiyməti ortaya çıxardıb deyəcəm. Bəli, məmurlar var adam. Bir dənə Vasifin 300 maşını vardı. Ən balaca icra başçısının oğlunun uşağının elə təkcə bir oğlunun bir maşın kolleksiyası var. Əlbəttə ki, hər yerdə var. Görürsünüz ki, dəyərləmətənən belə şeylər.